Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV, gör, gəz, tanı. Devam edirik. Koronavirus pandemiyası döneminde az təminatlı ailələrə dəstək olma məqsədi ilə Quba rayon icra hakimiyyəti növbəti yardım aksiyasını keçirib. COVID-19 infeksiyasının yayıldığı bir vaxtda ölkə rəhbərliyi tərəfindən həyata keçirilən geniş miqyaslı tədbirlərə dəstək olaraq Quba rayon icra hakimiyyəti də növbəti yardım aksiyasını keçirib. Həyata keçirilən aksiya zamanı Quba rayonu üzrə müəyyən olunmuş siyahı əsasında az təminatlı ailələrə və 65 yaşdan yuxarı tənha imkansız şəxslərə ərzaq məhsulları, gigiyenik vasitələrdən ibarət bağlamalar paylanılıb. Gün ərzində Quba rayon icra hakimiyyətinin əməkdaşları ərzaq sovqatlarını müxtəlif ünvanlara çatdırıblar. Yardım sovqatları yalnız şəhərdə yaşayan sakinlərə deyil, eləcə də rayonun inzibati ərazi dairəsi üzrə nümayəndələrin vasitəsilə kəndlərdə olan az təminatlı ailələrə də paylanılıb. Rayon sakinləri də həmçinin xüsusi karantin rejiminin tətbiq olunduğu bu günlərdə onları unutmayan və qayğılarına qaldıqları üçün dövlətimizin başçısına, həmçinin aksiyanın təşkilatçılarına minnətdar olduqlarını bildiriblər. Belə sizə minnətdaram. Belə Allah ömür versin. Belə bu xəstəliyi Allah Taala üzü soğuşdursun. Nə deyim də amma? Prezidentimizə minnətdaram. Allah ömür versin. Çox sağ olsunlar. Hər kim tərəfindən olursa çox sağ olsun. Allah razı olsun. Yardım belədiklərinə görə sağ olsunlar. Sağ olsunlar. Çox sağ olsunlar. Yəni ki, kasıblara əl tuturlar. Sonda onda xatırladak ki, bu cür aksiyalar Quba rayon icra hakimiyyəti tərəfindən tez-tez təşkil olunur. Qarşıdakı günlərdə də yardım kampaniyasının mərhələli şəkildə davam etdirilməsi nəzərdə tutulub. Eltaç Xələfli, Xəyal Məmmədli, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV, gör, gəz, tanı.